Salam uşaqlar, sizə atdığım sınağın izahını verirəm. Deməli, başlayırıq birinci sualdan. Deyir, aşağıdakılardan hansı müsbət və mənfi ədədlər haqqında doğru məlumat deyil? Mənfi ədədlər, A variantı, mənfi ədəd müsbət ədədin hasilinin işarəsi müsbətdir. Xeyr, elə A variantı doğru deyil. Çünki mənfi ilə müsbət ədədin hasili həmişə mənfi ədəd olmalıdır. Bu fikir isə doğru deyil. Birincidə 51-ci sualda A bəndi ödəyək. Deyir ki, 52-ci suala baxırıq. Toğrulun qələmlərinin sayı 3-dən çox, 6-dan isə az deyil. Toğrulun qələmlərinin sayını M ilə işarə etsək, aşağıdakı bərabərsizliklərdən hansı doğru qələmlərin sayını ifadə edir? Burada Toğrulun qələmlərinin sayı 3-dən çoxdur. Yəni 3 dənə deyil. Ona görə də A və C variantları doğru deyil. Nə də 6 dənə deyil. Ona görə də uyğun gələn variant olur D variantı. Cəmil dayının çiçəklərin əkdiyi düzbucaqlı formada bağçanın eni 4, 15 metr, uzunluğu isə 25 metrdir. O, bağçanın enini artırmaqla onu kvadrat formalı etmək istər. Bu halda bağçanın sahəsi neçə kvadrat metr artacaq? Əvvəlcə gəlin görək, kvadrat olması üçün bu bağçanın enini nə qədər artırmalıyıq? Baxırsınız bu şəkilə diqqətlə. Uzunluğu 25 metr, eni 15 metrdir. Deməli, mən əlavədən bura 10 metr əlavə etməliyəm ki, bağça kvadrat formasına düşsün. Eni isə 25 metr olduğu kimi qalır. Bizdə yaranan, əlavə etdiyimiz bu hissənin sahəsini istəyir. Burada bir düzbucaqlı yaranır və həmin düzbucaqlının sahəsini tapmaq üçün enini uzunluğuna vurmağımız kifayətdir. Bu deyilir 250 metrin kvadratı, yəni C variantı. Sadələşdirin. Mötərizələrin açılması və mötərizə qarşısındakı vurğu mötərizəyə vurulması. Deməli, başlayırıq. -3 üstəgələk 6B, üstəgələk 4A, üstəgələk 20B. Sadələşdirsək, -3 olduğu kimi qalır. -3A. -3A ilə, üzrü sayım, A-nı görməmişəm orada. -3A. -3A ilə 4A-nı sadələşdirsək olur A. 20A ilə 20B ilə 6B-ni də sadələşdirsək olur 26B. Deməli, üstəgələk 26B. Doğru variant olur B bəndi. Verilən qrafikdə dağlıq və əran ərazisində bir həftədə hava temperaturu qeyd olunmuşdur. Qrafikə əsasən hansı gün temperaturalar arasındakı fərq 20 dərəcə olmuşdur. Diqqətlə baxsaq, bu cümə gününə uyğun gəlir. Çünki cümə günündə bir temperatur 20 dərəcə, birində isə temperatur 40 dərəcədir. Onlar arasındakı fərq aranda 40 dərəcədir, dağlıqda isə 20 dərəcədir və onlar arasındakı fərq 20-yə bərabər olur. Gəldik 56-cı suala. X və Y düz mütənasib cəmiyyətlərdir və A üstəgəl B cəmini tapır. Biz bilirik ki, düz mütənasib cəmiyyətlərin ümumi şəkli Y bərabərdir, K vurulsun X formasındadır. Burada K mütənasiblik əmsalını tapmaq üçün Y-i X-ə bölməliyik. Bizdə verilən ədədlərdən istifadə edərək K-nı tapaq. Elə birinci ədədləri gətirib yerinə qoysaq, 36-nı 12-yə böləndə alırıq 3. Deməli, bizim düsturumuz olur bu şəkildə. 3 vurulsun X və A-nı B-ni tapmaq üçün bir dəfə X-in yerinə 25 yazırıq, Y-i tapırıq 75. Bir dəfə isə 3X bərabər eləyirik 63-ə, yəni Y-in yerinə 63 yazırıq, X-i tapırıq 21 və bizdən A ilə B-nin cəmini istəyir. A-nı biz tapdıq 75, B-ni isə 21. Bunlar toplayanda onları da cəm eləyir 96. Gəldik növbəti suala. Yeşikdə 12,3 kiloqram alma var idi. Satıcı onun kütləsinin 41-də 10 hissəsini satdıqdan sonra yeşikdə neçə qram alma qaldı? Əvvəlcə gəlin görək, satıcı nə qədər alma satıbdı? 12,3-ün 40-da 10 hissəsini satıb deyirsə, 41-də 10-a vururuq. Sadələşdirib əvvəlcə düzgün olmayan kəsrə çeviririk. 12-ni 10-a vururuq. 120 üstünə də 3 gəlir, 123. Sadələşmələri aparsaq onlar ixtisar gedir. 123-ü də 41-ə böləndə cavab eləyir 3. Deməli, 3 kiloqram alma satılır.
onda 12,3 kiloqramdan 3 kiloqram çıxanda qalır 9,3 kiloqram alma. Bizi isə qramla qeyd etdiyinə görə kiloqramı qrama çevirmək üçün minə vururuq. Yəni 9,3-ü vururuq minə. Bu da eləyir 9300 qram. Yəni D variantı doğrudur. Gəldik 8-ci suala. Üçbucağın tərəfləri 2-nin 5-ə, 5-in də 6-ya nisbətindədir. Onun ən böyük tərəfi ilə ən kiçik tərəfinin fərqi 72 sm olarsa, üçbucağın perimetri neçə desimetrdir? Ən böyük tərəfi ilə ən kiçik tərəfinin nisbətləri 2-nin 6-yadır. Ona görə də onların fərqini 72 qeyd etdiyinə görə yazırıq. 6x çıxılsın 2x bərabərdir 72. Buradan 4x bərabərdir 72. X-i də tapırıq 18. İndi uzunluqları tapsaq, onda bir tərəfinin uzunluğu olacaqdır. A ilə qeyd edilir. 2 vurulsun 18, 36. Bir tərəfinin uzunluğu 5 vur 18, eləyir 90. C tərəfinin uzunluğunu tapanda 6-nı 18-ə vururuq. Eləyir 108 sm. Toplasaq perimetrini tapsaq, perimetri tapanda uzunluqları cəminə bərabər olur. Bütün tərəflərin uzunluqlarını toplayırıq. Bərabərdir. Bu da eləyir 234 sm. Santimetri də desimetrə çevirmək üçün 10-a bölürük. 234-ü bölürəm 10-a. O da eləyir 23,4 desimetr. Yəni A variantı doğrudur. Gəldik 59-cu suala. Samir həftə ərzində ekran qarşısında keçirdiyi vaxt diaqramda təsvir olunmuşdur. Samir həftənin neçə günündə ekranın qarşısında 1 saatdan çox vaxt keçirilmişdir. 1 saatdan çox dediyinə görə, bax bu ikinci bir xətti qeyd edirəm. Qırmızı xətti keçənlər 1 saatı keçmiş hesabı olunur. Həmin günlər 1, 2, 3, 4. Deməli, Samir 4 gün ərzində 1 saatdan çox televizora baxmışdır. Doğru variant olur C variantı. 60-cı suala baxaq. Deməli, şagirdlər Zəfər Bayramı münasibəti ilə keçirilən İstiyam yarışında iştirak etmək üçün modellər hazırladılar. Onların bir hissəsi təyyarə modeli, bir hissəsi robot modeli, qalanları isə kompüterdə xəritə hazırladılar. Modellərin hazırlanmasına iştirak edən şagirdlərin sayına uyğun olaraq dairəvi diaqram tərtib edilmişdir. Şagirdlərin hansı hissəsi təyyarə modelini hazırlamışdır? Gördüyümüz kimi dairə aşağıdan yarım hissəyə bölünmüşdür. Yuxarıda isə yarı olan hissə də 2 dənə bərabər hissəyə bölünmüşdür. Bu isə bizə 4/1-i ifadə edir. Təyyarə hazırlayanlar olur 4/1 hissəsi. Sonra şəkildə temperaturlar arasında fərq nə qədərdir? 82 Farenheytdən -5 Farenheit çıxırıq. 2 mənfi yanaşı gəldiyinə görə toplanılır olur 87 Farenheit. Sonra koordinat sistemində A koordinatları -2, 3, B koordinatları 2, -3 nöqtələrindən keçən AB parçasını qurun. AB parçası OX oxu ilə kəsişmə nöqtəsinin koordinatlarını yazın. Birinci baxsaq A nöqtəsinin koordinatlarına bu ikinci rübdür. -2 ilə 3 koordinatlar qeyd eləyək. B nöqtəsinin koordinatları isə 2 ilə -3 dördüncü rübdür. Qeyd eləyək. Və A və B nöqtələrini birləşdirək. Birləşdirəndə görmək olur ki, bu X oxunu mənfi yarım hissəsində kəsir. Buna da uyğun olaraq C variantı -1, 0 nöqtəsi uyğun gəlir. Tənliyi həll edin. Tənasübdür qaydasından istifadə edərək tənliyi həll etmək olar. Biz bilirik ki, tənasüb iki nisbətin bərabərliyinə deyilir və kənar hədlərinin hasili orta hədlərinin hasilinə bərabərdir. Yəni 4 vurulsun 2x üstəgəl 1 bərabərdir 3 vurulsun 5x çıxılsın 1. Sadələşdirsək 8x üstəgəl 4 15x çıxılsın 3. X-lar bir tərəf, ədədlər bir tərəfə keçirsək 15x çıxılsın 8x 4 üstəgəlinsin 3.
Buradan 7x bərabərdir 7-yə, x də bərabərdir 1-ə. Gəldik növbəti suala. Məktəblər arası STEM yarışında şagirdlərin hazırladığı ABCD robotlarının tapşırığı yerinə yetirmək üçün sərf etdiyi zaman diaqramda verilmişdir. Diaqrama əsasən düzgün variantı qeyd edin. Baxın, zamana görə getsək, deməli bunların içərisində ən tez bitirən C robot olmuşdur. 2 saniyə bitirmişdir. Ən gec bitirən isə B və D robotları olmuşdur. 6 saniyə bitirmişdir. İndi isə gəlin gedək variantlara baxaq. Burada deyir ki, C variantı daha sürətlidir. Bəli, çünki tez bitirmişdir. Tapşırığı daha tez yerinə 2 saniyədə yerinə yetirmişdir. Elə bizdən düzgün variantı istəyir. Buna da uyğun olur A bəndi. Arzu mart ayının ilk 10 günü ərzində bir marketin gəlirini aşağıdakı diaqramda qeyd etmişdir. Diaqrama əsasən düzgün variantı qeyd edin. Deyir ki, ən az gəlir 5000 manat olmuşdur. Bəli, hər biri 1000 manatla qeyd olmuş. 5-i də 1000-ə vuranda 5000. Qrafikdə ən aşağı nöqtə 5000-ə uyğun gəlir. Ən çox gəlir 15000 olmuşdur. Xeyr, ən çox gəlir, bax görürsünüz 20000-ə uyğun gəlir. Deməli, bu variant doğru deyil. 3 gün ərzində gəlir 15000 olmuşdur. Xeyr, 3 gün ərzində gəlir 20000 olmuşdur. Bəzi günlərdə gəlir 25000 olmuşdur. Xeyr, ən böyük hündürdə gəlir olduğu nöqtə 20000-ə uyğun gəlir. Bu da doğru deyil. Deməli, doğru olan A bəndi oldu. Sonra 2 qat bərabərsizlik verilmişdir. Deyir ki, x -7-dən böyük, ondan isə kiçik bərabərdir. Bərabərsizliyi ödən ən böyük və ən kiçik tam həllərin cəmini tapın. Bərabərsizliyi ödəyən ən kiçik ədəd -6, ən böyük ədəd isə onun özüdür. Bunlar da toplayanda cavab eləyir 4. 20 nəfərlik bir qrupdakı gənclər idman klubunda tenis və ya voleyboldan ən az biri ilə məşğul olurlar. 10 nəfər tenislə, 13 nəfər isə voleybolla məşğul olur. Gəlin görək bu idman növlərini ayrı-ayrılıqda və birlikdə neçə nəfər məşğul olurlar. Deməli, idman məşğul olanların sayını toplasaq, 10 ilə 13 bir yerdə eləyir 23. Axı bizə deyir ki, 20 nəfərlik qrupdur. Deməli, burada 23-dən də 20 çıxıram. 3 nəfər hər iki idman növü ilə məşğul olanlardır. Bunu Eylerven dairələri ilə də təsvir etsə, sizin üçün daha rahat olar görmək. Deməli, bir idman növü tenisdir, bir idman növü isə voleyboldur. Hər ikisindən məşğul olanları ortada qeyd edirəm. Təkcə tenislə məşğul olanlar deyir. Ondan çıxıram 3-ünü 7. Təkcə voleybolla məşğul olanlar deyir. 13-dən çıxıram 3-ünü 10 nəfər. İndi doğrudur. Bu şəkildə doğru paylanma oldu. İndi gedək məsələnin ikinci hissəsini həll etməyə. Tenislə məşğul olanlar idman klubuna ayda 40 manat. Tenislə məşğul olanlar ayda 40 manat. Voleybolla məşğul olanlar 50 manat. Hər iki idman növü ilə məşğul olanlar isə 80 manat pul ödəyir. Və bu qrup başqa idman növü ilə məşğul olmadığını bilərək bir ayda idman klubuna nə qədər pul ödəyir. Deməli, əvvəlcə tenislə məşğul olanlar götürür. 7 nəfərdir, hərəsi 40 manat ödəyir. İkinci, yalnız voleybolla məşğul olanlar deyir. Yalnız voleybolla məşğul olanlar 10 nəfərdir. Bunlar da 50 manat ödəyir. Hər iki idmanla məşğul olanlar 3 nəfərdir. Bunlar da 80 manat ödəyir. Bunlar top 280, üstə gəl 500, üstə gəlinsin 240. Bunları da toplayanda eləyir 1020 manat. Doğru cavab olur D bəndi. ABD üçbucağına qonşu olan bucağın dərəcə ölçüsünü tap. Biz bilirik ki, qonşu bucaqların cəmi 180 dərəcədir. Deməli, 180 dərəcədən 41 dərəcəni çıxırıq. Bu deyir 139 dərəcə. Gəldik növbəti şəkilə. Şəkildə B nöqtəsində böyük çevrənin, C nöqtəsi kiçik çevrənin mərkəzidir. AB-nin uzunluğu 3 cm, BC-nin uzunluğu isə 2 cm-dir. Böyük çevrənin radiusunu tapın. C nöqtəsi kiçik çevrənin mərkəzi olduğuna görə onun radiusu, bax bu qırmızı hissə ilə qeyd edilək. Deməli, C-nin radiusu, C çevrəsinin radiusu 5 cm-dir. Sağ tərəfə doğru da bunu uzatsaq,
Bu hissədə 5 santimetrə bərabər olur. Gəlin qeyd eləyək 5 santimetr. Bu əlavə xətti silirəm. İndi bir də diqqətlə baxın. Böyük çevrənin mərkəzi isə B nöqtəsidir və bunun radiusunu tapmaq üçün B nöqtəsindən sağa doğru bir xətt çəkirəm. Bu olur B çevrəsinin mərkəzi, B çevrəsi olan çevrənin radiusu. O da 2 ilə 5-in cəminə, yəni 7 santimetrə bərabər olur. 6-cı sinif şagirdlərindən 20 nəfəri şahmat, 14 nəfəri pianino, 6 nəfəri futbol, 8 nəfəri isə rəqs dərnəyinə yazılmışdır. Aşağıdakı diaqramda hansı məlumat uyğundur? Deməli, əvvəlcə bu idmanlara, rəqsə yazılanların sayını tapaq. Toplayanda bu eləyir 40 nəfər. Deməli, cəmi 40 nəfər burada iştirak edir və 40 nəfər hər birinin ayrı-ayrı faizini tapaq. Əvvəlcə 40-dan birini tapmanız kifayətdir. Bu sizə yolu göstərəcək. Mən 40-da 8-i tapıram. Onu hesablamaq daha rahatdır. Burada yazaq 40-da 8, faizə çevirəndə də yazıram 100%. Sadələşdirmə aparsaq 5-də 1 vurulsun 100%, bərabərdir 20%. Deməli, 8 nəfər rəqslə məşğul olurdu və rəqslə məşğul olanlar oldu 20%. Gəlin baxaq. Harda rəqslə məşğul olanlar 20%dir. B variantında 15%dir. Bu doğru deyil. C variantında 25%dir. Bu da doğru deyil. A variantında isə 20%-lə 2 nəfər göstərir. Həm futbolla, həm də rəqslə məşğul olanlar. Amma burada futbolla məşğul olanlar 6 nəfər qeyd olunur. Ona görə bu variantda doğru deyil. Doğru olan variant oldu D variantı. Dili 2 santimetr olan kiçik kublardan düzəldilmiş böyük kubdan bir neçəsi kiçik kubdan çıxarılır və ikinci şəkildəki fiqur alınır. Və alınan yeni fiqurun həcmi birinci şəkildə fiqurun həcmindən neçə kub santimetr azdır. Əvvəlcə gəlin birinci və ikinci şəkildəki kubların sayını tapaq. Birinci şəkildə baxın 1, 2, 3. 3 dənə kub var və 3 dənə cərgə. Deməli, aşağı hissədə, bu hissədə 9 dənə kub var. Və bu hündürlük 3 dənə üst-üstə 9 dənə kub olduğuna görə birinci şəkildə 27 dənə cəmi kub var. İkinci şəklə baxaq. Birinci sıra görürsünüz, aşağıdakı sıra olduğu kimi qalır. Ona görə burada 9 dənə kub olduğu kimi qalır. Bax, 3 dənə sıra, 3 dənə sətir. 9 dənə kub eləyir. Yuxarıdakı kubların sayını tapsaq 1, 2, 3, 4. Bu 4 dənədən də 2 dənədir. Burada oldu 4 dənə kub. Burada da oldu 4 dənə kub. Cəmi oldu burada 17 dənə kub. 17 dənə kub. Deməli, birinci şəkildən ikinci şəklə keçid eləyəndə 10 dənə kub çıxarılmışdır. Və onlar arasındakı fərqi tapmaq üçün elə bu 10 dənə kubun həcmini tapmamız kifayətdir. 10 dənə kubun həcmini tapaq. Bir kubun həcmini tapmaq üçün V bərabərdir A kubu düsturundan istifadə edəcək. Bizdə tilin uzunluğu 2 santimetrdir. 2-nin kubu deyil 8 santimetrin kubu. Bunu 10 kubla hesablasaq 10'u vuracaq 8'i. O da eləyəcək 80 santimetrin kubu. Gəldik 72-ci suala. Bilik yarışında iştirak edən 48 şagirddən 12-si yarım final mərhələsinə vəsiqə qazanmışdır. Yarışda iştirak edən şagirdlərin neçə faizi yarım final mərhələsinə iştirak qazanmışdır? 48 şagirddən 12 dənəsi yarım final mərhələsinə vəsiqə qazanmışdır. Yazıram. Məxrəcə 48, surətdə isə 12. Və bunu sadələşdirəsən. Eləyir 4də 1. 100%-ə də vursaq, bu da sadələşdir alınır 25%. Birinci qabda 200 ml 15% məhlul, ikinci qabda isə 30 ml 20% məhlul verilmişdir və bu məhlullar qarışdırıldıqda alınan məhlul neçə faizi duz təşkil edir? Neçə faizli duzu təşkil edir? Əvvəlcə bunu 200-ü vururuq 15-ə birinci qabda, üstə gəlirik ikinci qabda 300-ü vururuq 20%-ə, ikisinin bir yerdə toplasaq miqdarı eləyir 500-ü, onu da vuruq x faizə. Sadələşdirmə aparsaq, bu eləyir 3000, üstə gələk 6000 bərabərdir 500 x-ə.
9000 bərabərdir 500x-ə. Buradan da x-i tapanda sıfırları ixtisar aparırıq. 90'ı da 5'ə böləndə eləyir 18 faizli məhlul alınmışdır. Şəkildə verilmiş fiqurun həcmini tapın. Görürsünüz, burada 2 dənə fiqurdur. Aşağı hissədə bir dənə düzbucaqlı paralelipiped, yəni kuboid verilmişdir. Yuxarı hissədə isə kub verilmişdir. Kub olduğunu hardan bilirik? Görürsünüz, enidə, hündürlüyü də 2'yə yox, burada üzürlü sayın. Burada da yuxarıda da eni 4'dür. Ona görə burada da bir dənə düzbucaqlı paralelipipeddir. Aşağıda da bir dənə düzbucaqlı paralelipipeddir. Ayrı-ayrı həcmlərini hesablayıb tapmanız kifayətdir. Həcm tapanda eni, uzunu, hündürlüyü bir-birinə vurursunuz. Birinci fiqur üçün tapsaq V1 bərabərdir. Deməli 2, eni 2, uzunluğu 4, hündürlüyü 2'dir. Bir-birinə vursaq alınır 16. İkinci həcmini tapsaq eni uzunu 4, hündürlüyü isə 2'dir. 4 vurulsun 4, vurulsun 2. O da eləyir 32. İkisinin bir yerdə həcmini soruşduğuna görə 16 ilə 32'ni də toplayırsınız. Eləyir 48. Gəldi 75-ci və sonuncu suala. Şəkildə gördüyünüz şarlar eyni vaxtda göyə buraxılarsa, ən gül olan daha tez göyə qalxar. Hər bir şarın üzərində artan sıra ilə düşsən, ən ağır və ən gül şarı tapa bilərsən. Beləliklə fikri hansı doğrudur, hansılar doğrudur? Gəlin əvvəlcə bu şarlardan ən ağır olanı tapaq. Ədədləri müqayisə eləsək, bunların içərisində ən ağır, ən böyük olan fiqur, şar 10'dur. Deməli, bunların içərisində ən ağır olan şar 10. Üzərində 10 yazılan. Ən yüngül olan şar isə ən kiçik olan ədəd 9'da 1'dir. Ən yüngül. Ən ağır və ən yüngülü qeyd etdik. İndi gəlin məlumatları araşdıraq. Verilənlər içərisində 9'da 1 kəsiri ən kiçik olduğuna görə ən birinci göyə qalxır. Bəli, bu fikir doğrudur. İkinci, verilənlər içərisində 7'də 1 ən kiçik olduğu xeyir. 9'da 1 7'də 1'dən kiçikdir. Ona görə bu fikir doğru deyil. 10 ən böyük olduğuna görə göyə ən gec çatır. Bu fikir də doğrudur. Verilənlər içərisində ən kiçik olan 1 A şarıdır. Xeyr. Baxın, 1'dən kiçik 9'da 1 var. Ona görə bu da doğru deyil. Verilənlər içərisində 7'də 3 kiçikdir. Ən kiçikdir. Xeyr. 7'də 1, 9'da 1 ondan da kiçikdir. Ona görə bu da doğru deyil. Doğru olanlar 1 və 3 oldu. İzahımız bu qədər. Sağ olun.